yaşa, xoşbəxtlik səninlə olsun. Verilişin baş sponsoru Mərkəzi Klinika. Sponsorlar Azərduz, sağlam nəsillər üçün Baku Medical Plaza, sonsuzluq mərkəzi. Qadın sağlamlığı üçün ciddi təhlükələr. Sonsuzluğa gətirən bir xəstəlikdir. Çox narahat edən bir xəstəlikdir. Ağrılarla keçən bir xəstəlikdir. Laparoskopik urologiyada böyük yenilik. Laparoskopik eləyəndə bu fəsadlar çox azalır, minimuma enir. Orucu daha rahat tuta bilməyin qızıl qaydaları. Hər şeydən bol olsun, mən onların hamısını dadım. Bu çox yanlış bir düşüncədir. Birazdan çox yaşada. Xoş gördük əziz tamaşaçılar. Artıq bu mövsümün ən son proqramlarından birisində sizlə görüşürük və demək ki, yay gəldi. Bəzi insanlar üçün yay gəldisə, bunlar necə deyərlər, özlərini tam azad hiss edirlər. Özdə azad, dırnaq arası azadlıq, yəni tamamilə məsuliyyətsiz. Artıq demək olar ki, hər şey olar. Bunlar bol-bol dondurma yeyəcəklər, bunlar bol sərinləşdirici içkilər içəcəklər. Səhərdən axşama qədər dənizdə yanacaqlar. Daha nə xəyallarla insanlarımızın bir çoxu yay mövsümünə girir. Hər halda yayla bağlı belə bir yanaşma var, amma sağlamlıqdan gedirsə söhbət, burada ehtiyatlı, tədbirli və ilk növbədə məsuliyyətli olmaq lazımdır. Bir məqamı da vurğulayım, bu son verişlərdən biri deyil, iyul ayı bərabər olacaq. Çox yaşada, xoş gördük sizi. Düşünürəm ki, qadın sağlamlığına da yetərincə vaxt ayırmaq lazımdır. Hər halda əminəm ki, auditoriyamızda qadınlarımız kifayət qədərdir və bəzən elə bir proseslər baş verə bilər ki, özünü bildirmədən, amma sonra ciddi fəsadlar yaşada bilər. Qorxutmaq istəməzdim, amma hətta xərçəngə aparan bəzi xəstəliklər də var ki, tamamilə əlamətsiz keçirilir və yəqin ki, bu xəstəliklərin bəzilərini xüsusi olaraq vurğulayacağıq biz qonağımızla bərabər, özəlliklə uşaqlıq boyunun problemlərindən, xəstəliklərindən danışacağıq. İcazənizlə qonağımızı təqdim edim sizə. O, Baku Medical Plaza-da fəaliyyət göstərir, xüsusilə Babək prospektində olan filialında həkim-ginekoloqdur. Eyni zamanda tibb elmləri üzrə fəlsəfə doktorudur. Samirə xanım Tağıyeva, xoş gördük sizi. Çox şadıq sizi görməyimizə bugün. Əslində, sağlam orqanizm, sağlam uşaqlıq, sağlam uşaqlıq boyuna. Yəni, mən istərdim biraz bu haqda danışaq. Nə üçün bu çox vacibdir, əhəmiyyətlidir hər bir xanım üçün, hər bir qadın üçün? Demək istəyirəm ki, uşaqlıq boyunun yaraları çox vaxt ginekoloji müayinələrdə biz rastlaşırıq. Ola bilsin, xanım heç bir əlaməti olmasın. Nə uşaqlıq yolundan ifrazat, nə qaşıntı, nə cinsi əlaqə vaxtında qanlı ifrazat olsun. Ancaq ginekoloq müayinə vaxtı o yaraları görür. O yaralar bir patologiyadır. Belə bir yara uşaqlığın boynunda olmamalıdır. Ən yüngül yaralardan ən ağır xərçəngə çevrilən yaralara kimi olur. Biz istəyirəm dayanmaq hələli bir yüngül patologiyada. Mən göstərmək istəyirdim ki, uşaqlığın boynu normal necə olmalıdır da. Çəhrayı rəngdə olmalıdır. Heç bir problem üstündə olmamalıdır, heç bir yarası olmamalıdır. Təmiz uşaqlıq boynudur. Patologiya olmayan bir uşaqlıq boynudur. Bu uşaqlığın boynunun psevdoeroziyasıdır, yarasıdır. Bu yüngül formada bir yaradır. Çox vaxtı bunlar ola bilər. İnfeksiya vaxtlarında trixomonada, xlamidiya, gerpes infeksiyalarında, ola bilər spermatositlarla bağlı kimyəvi maddələrlə qadınlar istifadə eləyirlər, ya da prezervativdən istifadə eləyən qadınlarda ola bilər, ya da ola bilər hormonal problemlərdə. Bu, belə bir yaralar olur. Qadının yaşına baxmayarkən, qadının doğumun sayına baxmayarkən belə yaralar olur. Qadın heç nə də hiss eləməsə, ildə bir dəfə hökmən mama ginekoloqun yanında olmalıdır. Bizdə problem ondan ibarətdir ki, bizdə hətta şikayətlər olanda belə gecikdirirlər müraciəti. Yəqin ki, siz də çox gecikmiş müraciətlərlə üzləşmişsiniz təcrübənizdə. Əlbəttə üzləşmişik. Bu kadrda biz görürük ektropin. Bu ucu eroziyadır, yaradır, adi yaradır. Bu yaralar doğuşdan sonra, düşüklərdən sonra, süni abortlardan sonra olur. Burada nə problemdir? Burada problem odur ki, kanal xaricə çevrilir. Uşaqlığın boyunun kanalı xaricə çevrilir. Çox vaxt qadınlar bununla müraciət edirlər həkimlərə. Həkim deyir ki, bu eroziyadır, yaradır, psevdoeroziyadır. Ancaq bu belə bir yaradır. Onu yandırmaqla, tamponla, antibiotiklərlə müalicə eləmək olmur. Bu selikli qışa xəstədir. Biz bu selikli qışanı
ya lazer aparatı ilə, ya başqa bir aparatlarla, bu müalicə bir aparatlar olurlar. Bunlar götürülməlidir. Ondan sonraki selikli qışa öz başına bərpa olunur. Belə bir yaralar heç vaxt müalicə ilə keçmirlər. Demək istəyirəm ki, heç bir qadın getməsin antibiotiklarla, tamponlarla, şamlarla yaraları müalicə olunmamalıdır. Bu yaradan hökmən pap smear götürülür. Belə bir analizdir ki, ya da sitologiya onu deyirlər. O analiz gedir histoloji bir müəssisəyə, o histologiyada baxılır. Burada patoloji hüceyrələr var ya yoxdur. Ya ondan sonra belə bir yaraları müalicə eləmək. Ya da bu yaradan infeksiyalar götürülməlidir. İnfeksiya müalicə olundan sonra bu yara müalicə oluna bilər. Hökmən bunların səbəbi olmalıdır. Bu səbəb, bu uşaqlığın boyunun bu günə qalmağı səbəbi ağır doğuşlardır. İki tərəfdən çat olub, cırıq olub doğuş vaxtında kanal çövrülüb xaricə. Ona görə belə bir problem yaranır bu qadında. Bu uşaqlığın boyunun gerpes xəstəliyidir. Biz görürük burada gerpesin əlamətləri. Uşaqlığın boynunda bir neçə yerdə gerpesin əlamətləri var. Bu bir ağır infeksiyadır, virus infeksiyadır, müalicə olunmayan bir infeksiyadır. Потому что bu residivə gəlir. Təmiz bunu müalicə eləmək mümkün olmayan bir infeksiyadır. Ömürlük bu. Ömürlük qadın qalır. Vaksinasiya oluna bilər, protiviruslu preparatlar ala bilər, virusa qarşı preparatlar. No, bunun müalicəsi axıra kimi yoxdur. Ona görə belə bir problem olanda qadın hökmən müraciət eləməlidir həkimə. Потому что gerpes xəstəliyi də xərçəngə gətirən bir xəstəlikdir. Bu, siz görürsünüz belə göy rəngində bir ocaq, uşaqlığın boynunda. Bu endometrioz xəstəliyidir. Çox vaxt qadınların əlamətləri nə olur? Qəfəyi rəngində aybaşı qabaq ya aybaşıdan sonra 2 həftə ərzində ifrazatlar olur. Qarnın aşağısında ağrılarla. Bu bir problem xəstəliklərdən biri odur ki, bu sonsuzluğa gətirən bir xəstəlikdir. Çox narahat eləyən bir xəstəlikdir. Ağrılarla keçən bir xəstəlikdir. Bu, həkimə müraciət eləyə bilər. Belə xəstəliklər adi keçmirlər. Hiss eləyəndə ki, qadın ki, qarnın aşağısında ağrılar var, cürbəcür ifrazatlar var, hökmən həkimə rastlaşmalıdır. Bu problem də o vaxtı ola bilər. Bu, ağır bir xəstəlikdir. Mən bunda dayanmaq istəyirəm. Leykoplakiya xəstəliyi. Ağ rəngdə ocaqlar. Ağ rəngində ocaqlar, bu ağır forma leykoplakiyadır. Leykoplakiya 2 forma olur. Biri sadə olur, biri ziyilli forması olur. Ziyilli forma çox təhlükəli bir xəstəlikdir. O xəstəlik xərçəngə çevrilən bir xəstəlikdir. Çox vaxtı insanın papilloma virus keçən bir qadınlarda olur. O da gizli formada keçə bilər. Qadın heç eləyə bilməz ki, o infeksiya onda var. Yaxınlaşır həkimə. Bu sahələr, ağ sahələr görsənir. Adi həkim baxışda onu ola bilsin ki, heç görməsin. Bunlar hamısı kolposkop müayinəsi ilə görülən bir problemlərdir. Kolposkop bir aparatdır. O elə bil uşaqlığın boynunu dəfələrlə böyük göstərir. Mikroskopun bir başqa forması. 30 dəfə böyük göstərir. Məhlullarla baxılır. O məhlullarla baxılandan sonra biz belə ağ rəngində sahələr görürük. Burada mən sizə ondan qabaq dedim ki, biz sitologiya testi götürə bilərik adi yaralardan. Buradan biopsiya testi gedir. Biopsiya nə deməkdir? Biz kolposkopla baxanda o ocağı görürük. O ocaqdan biz biopsiya ilə bir toxuma götürürük, göndəririk onu onkoloji mərkəzə. Histologiyada baxılır, yazılır ki, bu nə problemdir qadında. Ondan sonra biz bunu müalicə eləyə bilərik. Mən bildiyim qədər Səmirə xanım, leykoplakiya özünü hər hansı bir əlamətlə göstərmir. Göstərmir, yox. Yəni, bəs yaranması nədən baş verir? Hər hansı bir səbəbi varmı elmə məlum olan? Leykoplakiya, bu da leykoplakiyadır. Burada kolposkopiya vaxtı lügol məhlulu ilə uşaqlıq boyunu baxılıb. O qara yerlər, onlar sağlam yerlər sayılır. O ağ yerlər hamısı leykoplakiyanın əlamətləridir. Bu, xərçəngdən qabaq olan xəstəlikdir. Sonra bu xəstəlik 10-15 ilə xərçəngə çevrilə bilər. Bunu həkim müayinə vaxtı bunu görsə, tez müalicə eləyə bilər. Bu xəstəlik sonra heç bir problem sizə verməyəcək. Bu xəstəlik reproduktiv vaxtı olur. Qadın cinsi əlaqəyə başlayan vaxtı ola bilər. Bu, papilloma virusun problemləridir. O virus sizə keçir cinsi əlaqə ilə, ondan sonra uşaqlığın boynunda belə bir problemlə rastlaşırıq.
uşaqlığın boynu xərçəngi bütün onkoloji xəstəliklərin arasında 4-cü yer tutur. Bu çox böyük bir yerdir. Bu sırada baxarsan. Ona görə ki, bu tez-tez qadınlarda olur. 35 yaşından tutmuş 55 yaşınacan, 35% biz bu xərçəngi uşaqlığın boynunun xərçəngi ola bilər. Nəyə görə olur? Uşaqlığın boynunun xərçəngi olur ona görə ki, uşaqlıq boynu çox bir zədə olan bir orqandır. Doğuş vaxtında, cinsi əlaqə vaxtında, infeksiyalar vaxtında, hormonal terapiya vaxtında. İncə bir orqandır. O orqanı biz yaxşı ona baxmırıq da. İldə bir dəfə həkim ona baxmalıdır. Nə problemi var? Burada görürsünüz, papilloma virusdur. Ziyil biz deyirik, əllərimizdə də olur o ziyillərdə, üzdə də olur. O ziyil uşaqlığın boynunu əhatə eləyib, ağ rəngindədir. Bu çox kobud ziyil formasıdır. Burada indi biz analiz götürsək, burada analizdə çıxacaq leykoplakiya ağır forması. Ola bilsin, hələ xərçəng yoxdur, bunun ağır formasıdır. Belə bir forma olan kimi, bu yer tam, biz indi lazer aparatı ilə işləyirik Baku Medical Plaza'da, bu yara tam götürülür. Ondan sonra 6 aydan bir biz xəstəyə baxırıq, analizləri də götürürük, həm sitologiya, lazım olsa biopsiya təkrar olunur. Yəni buna cərrahi müdaxilə demək olarmı? Əlbəttə, bu cərrahi müdaxilə. Nəyə görə kolposkop bir yaxşı bir aparat? Ona görə ki, biz görürük neçə sant uşaqlıq boynundan götürülməlidir lazerlə. O lazerlə işləyən vaxtda biz kolposkopla işləyirik. Kolposkop baxır, lazer şüası onu götürür. Dərinliyin biz onunla baxa bilirik ki, 1 sant dərinliyi getməlidir, 5 millimetr dərinliyi getməlidir ki, bu tam təmizlənsin, uşaqlığın boynunda qalmasın. Sonra xanımda xərçəng xəstəliyi olmasın. Hər halda xərçəng biz dəfələrlə bunu vurğulamışıq ki, ilkin mərhələdə aşkarlanarsa, şübhəsiz ki, ondan tam olaraq qurtulmaq mümkün olar. Bu da servikal kanalın leykoplakiyası. Bu uşaqlıq yolunda servikal kanalın leykoplakiyası. Səmira xanım, profilaktika, bəli. 10 ildir bu kolposkopiyaya baxıram. Bu görürsünüz ziyil formasıdır, kondilomalar uşaqlıq yolunun əhatə eləyiblər. Bu virus artıq ətçiklər kimi yaxınlaşırlar, mənə deyirlər, Səmira xanım, artıq ətçiklər hiss eləyirik ki, uşaqlıq yolunda var. Bu ətçiklər var, papilloma virusdur. Kişilər də onları hiss eləyirlər, cinsi orqanlarında çox vaxt olur. Qadınların da cinsi orqanlarında fikir vermirlər. Əncə bu ətçiklər ən ağır virus patologiyasıdır, papilloma virusu. Onların 12 tipi ən böyük riskdədirlər. O tiplər qadınlarda olsa, onlar xərçəngə çövrilə bilər. Ən ağır tiplər 16, bir də 18-ci tiplərdirlər. Amma qərbdə, yəni xanım ailə həyatına başlamadan öncə, cinsi həyata başlamadan öncə xüsusi vaksinasiyalar bilirəm ki, peyvəndlər var. Bizdə Azərbaycanda peyvənd var. Bu papilloma virusa qarşı 2 peyvənd var. Xaricdə cinsi əlaqə başlamayandan, 12 yaşından qız xalaqların hamısının o vaksinasiya olunurlar. Bizdə ola bilər biraz gec o vaksinasiya başlasın. Ancaq onu eləmək lazımdır. Xaricdə çoxdan buna başlayıblar. Çox belə bir infeksiyadır. Bilirsiniz ki, gizli keçən bir infeksiyadır. Onu çox vaxt çox ağır formasında görə bilərsiniz. Son bir sualım olacaq. Leykoplakiyanın profilaktikası şübhəsiz ki, burada heç olmasa ildə bir dəfə həkim müayinəsində olmaqla yanaşı daha hansı tədbirlər görə bilərlər? Birinci o vaksinasiyadır. Cinsi əlaqəyə başlamayıbsa xanım vaksinasiyadır. İkinci, ildə bir dəfə heç olmasa öz mama ginekoloquna yaxınlaşsın. İldə bir dəfə kolposkopiya müayinəsini keçməlidir. Hökman ildə bir dəfə keçməlidir. Xanımlar xaricdə ildə bir dəfə kolposkopiya müayinəsini keçir. Bizdə çox vaxt soruşursan, heç bilmirlər o nə deməkdir. Səmira xanım, partnyorun sayı da rol oynaya bilər, deyilmi? Əlbəttə. Papilloma virusun keçirməyi partnyorun çox sayı olmağı ilə bağlıdır, əlbəttə bağlıdır. Son olaraq bu mövzuda hər hansı bir sözünüz varmı? Mən sizə demək istirdim, yenə də təkrar eləyirəm. Xanımlar tez-tez müraciət eləsinlər öz həkim ginekoloqla. İldə bir dəfə kolposkopiya müayinəsini keçsinlər. Ondan sonra bu xərçəngin, uşaqlığın boyunun xərçəngin qabağını saxlaya bilərik. Həm də vaksinasiya. Çalışmaq lazımdır vaksinasiya olunmaq. Çox minnətdarıq sizə. Xatırladırıq ki, qonağımız Baku Medical Plaza'da fəaliyyət göstərən ginekoloq, eyni zamanda tibb elmləri üzrə fəlsəfə doktoru Səmira xanım Tağıyeva idi.
Laparoskopik urologiyada böyük yenilik. Laparoskopik eləyəndə bu fəsadlar çox azalır, minimuma enir. Orucu daha rahat tuta bilməyin qızıl qaydaları. Hər şeydən bol olsun, mən onların hamısını dadım. Bu çox yanlış bir düşüncədir. Birazdan çox yaşada. Verilişin baş sponsoru Mərkəzi Klinika. Sponsorlar Azərduz, sağlam nəsillər üçün Baku Medical Plaza, sonsuzluq mərkəzi. 2001-ci ildən fəaliyyətə başlayan Mərkəzi Klinikanın xəstəxanası sağlamlıqla bağlı istənilən problemə 7 gün 24 saat ərzində qəti həll gətirməkdədir. Orta Şərqin bir çox ölkəsindən xəstə qəbul edən xəstəxana xüsusilə ginekologiya, süni maylanma, kardiologiya, ürək-damar cərrahiyyəsi sahələrində beynəlxalq şöhrətə malikdir və əlbəttə ki, Mərkəzi Klinika ümumi cərrahiyyə, qulaq, burun, boğaz, terapiya, urologiya, ortopediya, travmatologiya, neyrocərrahiyyə, ginekologiya, gastroenterologiya, göz mərkəzi, evdə xidmət, uşaq sağlamlığı və xəstəlikləri kimi şöbə və bölmələri ilə də Azərbaycanda söz sahibidir. Mərkəzi Klinika sizin sağlamlığınızın qayğısına qalmaqdan böyük məmnunluqdur. Əgər sağlamlığınız sizin üçün dəyərlidirsə, onu Mərkəzi Klinikanın xəstəxanasına əmanət edin. Azərbaycanımızın təbiəti çox zəngindir, amma bəzi qida məhsullarında yod azlığı müşahidə olunur. Hətta əhalinin 75% yod çatışmazlığından yaranan xəstəliklərdən əziyyət çəkir. Yod çatışmazlığı fiziki və əqli zəifliyə, immunitetin çox aşağı düşməsinə və hətta el arasında zob kimi tanınan ur xəstəliyinin inkişafına səbəb olur. Keyfiyyətsiz duzlardan istifadə isə böyrəklərdə daşların yaranmasına gətirir. Biz sizə keyfiyyətli, yodlaşdırılmış və sağlam məhsul tövsiyə edirik. Azərduz məhsulları.